Aliyə xanım, artıq neçə illərdir siz dövlət orqanlarının belə deyək, qarşısında hətta belə müraciətləriniz olubdu. O gündən bu günə nələr dəyişib? Ümumiyyətlə sizdə bu məsələlər var mı və hansı qərarlar çıxarılıbdı və hazırda nədən şikayətçisiniz? Bir geniş Siz məlumat verin. danışırsınız. 12 ildir ki, mən dahi Azərbaycan Respublikasında elə bir dövlət qurumunun rəhbəri qalmayıb ki, məni qəbul etməsin. Lakin siz demək, Respublikada prezidentdən fərqli olaraq daha sözü keçən prezidentlər var imiş. Və hüquq mühafizə və prokuror orqanlarının yüksək rütbəli vəzifəli şəxslər mənə açıq-aşkar bildirirlər ki, mənə qarşı adam oğurluğu ilə məni iki dəfə küçədən oğurlayıb aparıblar dəlixanaya, məhkəmənin qərarı olmadan və bu cinayətlərin arxasında bilirsiniz kimlər durur? Oktay Kiləliyev, Kəmaləddin İdarov, Mahir Muradov, Faiq Tağzadə, Fikrət Məmmədov, bir də Faiq Tağzadənin dedim deyəsiz. Kəmaləddin İdarov. Məsələ ondadır ki, bu hər bir məmurla görüşmüşəm və gördüm ki, onun şahidi olmuşam ki, siz demə, doğrudan da bu cinayətlərin arxasında bu dövlət məmurları durub. Hələ 2011-ci ildə bu quldur saxtakar Fuad Ələsgərovun malini Gülnar Rasulova 2011-ci ildə mənə dedi ki, Ali, sənə yalnız prezident və Mehriban xanım köməkliyə elə bilər. Siz demə, bu dövlət məmurları öz vəzifə səlahiyyətini aşaraq, sui-istifadə edərək Azərbaycan Respublikasının prezidentini və vitse prezidentinin kölgəsi altında gizlənərək qanunsuz hərəkətlər edirlər. Adam oğurluğu ağır cinayətdir. Bir baxın, bu cinayətdə kimlər bu cinayəti törədiblər? Həkimlər. Amma görün, prokuror nə deyir? Deyir, güya ki, mənim oğlum. Əvvəla bir baxın, akt var. Bu adam akt var, jet də təsdiq edir. Bu adam 3 ildir, 2007-ci ildə bizim nə əlaqəsi var, nə də münasibətimiz olub bizim. Bu adam mənim nankör oğlum həkim və polislərlə əlbir olub, onların köməyi ilə məni küçədən oğratdırıb 19 sentyabr 2010-cu ildə məhkəmənin qərarı olmadan qanunsuz psixiatriya xəstəxanasına yerləşdirib. Buyurun. 2 gündən sonra psixiatriya xəstəxanasının baş həkim əvəzi, buyurun, Həsən Sultanzadənin dostu Rauf Ələsgərov yazır ki, sizi oğlunuzun ərizəsi əsasında müayinə üçün görün. Səhiyyə Nazirliyinin idarə rəisi Leyla Şeyibəyova yazır ki, sizi oğlunuzun ərizəsi əsasında psixiatriya xəstəxanasına yerləşdiriblər. Poladov yazır ki, sizi oğlunuzun ərizəsi əsasında psixiatriya xəstəxanasına yerləşdiriblər. Sonra buyurun baxın, şöbə müdiri, psixiatriya xəstəxanasının şöbə müdiri Gülzar Abdullayeva Yasamal rayon məhkəməsində də təsdiq edir ki, məni oğlumun ərizəsi əsasında psixiatriya xəstəxanasına yerləşdiriblər. Harda görünüb ki, bir adamın ərizəsi əsasında vətəndaşı dəlixanaya yerləşdirsinlər. Buyurun, mən də müraciət edirdim Səhiyyə Nazirliyinə. Səhiyyə Nazirliyindən mənə gələn məktublarda deyilir ki, ya oğlunuz özü könüllü getməlidir psixiatrın qabuluna, ya da məhkəmənin qərarı olmadı. Necə olur ki, mənim məhkəmənin qərarı olmadan dəlixanaya yerləşdiriblər? Hətta 2011-ci ildə 16 apreldə o baş quldur Zakir Qaralıb məni vəkilimlə qəbul etdiyi zaman ilk dəfə İstintaq Nəzarət İdarəsinin rəisi Nazim Abbasov sual verdi. Aliyə xanımı, bu xanımı necə yerləşdiriblər məhkəmənin qərarı olmadan? Siz demə, 24 may 2014-cü ildə Zakir Qaralıb məni ikinci dəfə qəbul etdiyi zaman vəkillə bir yerdə. Mən ona sual verdim ki, bu cinayət işini sizin xüsusi nəzarətinizdədir. Niyə hüquqi həllini tapmır? Mənə bir siz qayıtdım, nə dedi? Dedi, danışıqı davam etdirsən, mən də sənin fikri durumun haqqında fikrimi dəyişə biləcəm. Və burada yaz, var ki, Zakir Qaralıb Mehriban xanım Aliyevanın qohumunu hədələdi. Görəksiniz, bu 12 ildə bu hüquq mühafizə və prokuror orqanların cinayətkarları müəyyən edə bilmir. Bunların psixi durumu ilə kim məşğul olacaq? 10 il ərzində 9 dəfə prokurorun qərarı ləğv olunub. Bugünə kimi nə istintaq gedib, nə üzləşmələr aparılıb, nə ifadələr alınıb, heç nə. Ancaq mənim sənədlərimin əsasında. Bir baxın.
Evvela psikiyatriye kaçıp buyurun. Mən şəxsən özüm könüllü Bilal Əsədovun qabulunda olmuşam. Yazır ki, psixik xəstəlik aşkar edilməyib. Buyurun. Dispanserdə uçotda olmamışam heç vaxt. Ona baxmayaraq, Bakı Şəhər Prokuroru 2012-ci ildə eksperimental təzədən məni Simaşqaya göndərib, vəkilimlə bir yerdə gedib oradan komisyon ekspertizi keçirmişəm. Təzədən yazılır ki, tam sağlamam 2012-ci ildə. Amma bir baxın, notarial qaydada təsdiq edən sənəd var. Həsən Sultanzadə mənim şahidlərimə deyib ki, həkimlərə külli miqdarda pul vermişəm. Ona baxın. Anamı 3 ay saxlayacaqlar dəlixanada. Mən qəyyumluğu özümə getirəndən sonra buyurun, baxın. Bu da məqsəd əmlakələ keçirmə olur. Bəli, bəli. Özü şuna interes mi var? Bu adam 27 yaş, 27 il bizimlə yaşayıb, heç bir bizim aramızda problemlər olmayıb. Bu evlənəndən sonra bir dənə arvad tapdı restorandan, o da onu işirdib özünə üzr istəyirəm ər elədi. Bunlar akasında 90-cı ildən qaçıb gediblər Almanya'da qaçqın kimi yaşayırlar. Bugünə kimi kirayədə. Hələ onun qaynanası mənə təklif elədi ki, 2006-cı ildə evləri sat gedək orada ev, şeydir, adı nədir, ev alaq, villa alaq. Dedim, mənim 86 yaşında qoca anam var. Dedi ki, bəs anamı qoy qocalar evinə. Dedim, siz nə danışırsınız? Bu da onu eləyib ki, məni dəlixanaya, anamı da qocalar evinə yerləşdirsin və onun ilə də bu evləri ələ keçirsin, satsın onlar üçün ev alsın. Bir baxın. Siz gördünüz ki, burada yazılır. Səhiyyə Nazirliyi hamısı yazıb ki, ailəni oğlunun ərizəsi əsasında psixiatriya xəstəxanasına yerləşdirmişik. Amma sonra baxın görün, akt tərtib olunub. Akt da saxtadır. Bunu baş prokurorun istintaqa nəzarət idarəsinin rəisi Nazim Abbası güya ki görməmişdi. 2016-cı ildə o baş quldur Zakir Qaralov məni ikinci dəfə, yox, beşinci dəfə qabul eləyəndə, beş dəfə, altı dəfə məni o qabul edib. Mən ona bu sənədi göstərəndə, demək, məhkəmə ekspertiza mərkəzinin xəkşinası ekspertizası təsdiq edir. Burada 16 rəqəmi var idi, eliblər 19. Burada yadlarından çıxıb, ona baxın, 16 rəqəmi qalıb. Demək, müstəntiq, Bakı Şəhər Prokurorunun müstəntiqi, müəyyən edib ki, bu aktı 16 sentyabr 2010-cu ildə 9 saylı təcili tibb yardım stansiyasının briqadiri Aynur Aşırova evində yazıb. Demək, bu cinayətə planlaşdırılmışlar, əvvəlcədən hazırlaşmışdırlar. Buyurun, aktda da imzalar saxtadır. Görün, Fikrət Məmmədovun o Ədliyyə Nazirinin qabuluna gedmiş, həmən əvvəl onun mavinin, sonra da özünə. Özünün qabını. Və mən subut eləmişəm ki, subut eləmişəm. Bu akta imzalar saxtadır. O da doğrudan da, o da görüb ki, doğrudan da imzalar saxtadır. Bir baxın, Ağay və Məlahətin imzalarına baxın. Demək. Kimdir bu ayın var? İndi o Həsən Sultanzadənin həyat yoldaşı. Oğluzun həyat yoldaşı. Bəli. Bir baxın, demək, Sabah İran Polis İdarəsinin müstəntiqi Ragif Şərifov 6 fevral 2012-ci ildə onun evində olub, onun imza, buyurun, baxın, imza. Nümunələr. Bəli, xəyət nümunələrini, bir də, buyurun, baxın, rədəm nümunələrini getirib, görürsünüz. Və aşağıda görün, nə yazır, görün, nə yazır. Qeyd edir ki, eksperimental nümunələrini getirdi. Müstəntiq Ragib Şərifov öz şəxsi imzası ilə də təsdiq edir. Bu nə deməkdir? Sənətdir bu, ya sənət deyil. Amma indi baxın, aqda Ağay və Məlahətin imzasına baxın. Sonra bu qadın mənə qarşı məhkəmədə 147-ci maddə ilə cinayət işi açılıb. Deyir ki, mən dəliyəm, amma mən dəli deyiləm, bunlara böhtan atıram. 147-ci maddə ilə mənə cinayət açıb, sonra da mənim evimə iddia qaldırıb ki, mənim evimə köçüb, mən dəli ilə yaşamaq istəyib. İndi qulaq açıb, bu prokurorluq hara baxıb. Bizdə prokurorluq deyil, bizdə çirkdir, bunlar da klovundurlar. Bu baş quldur Zakir Qaralov mənə 6 dəfə qabul edib, 6 dəfə. Axırıncı dəfə bilsin, mən ona bu sənədləri təqdim edəndə,
senetlerin karşısında aciz kalıp bilsin mene ne dedi? Ne dedi? Dedi ki ben şimdi kalkıram yukarı, Aydın Əliyev'e mektup, onda şeydir, Gömrük Komitesi'nin sədri Aydın Əliyev'iydi de ona mektup yazacağım, o şerefsizi işten çıkartsın. Ve orada şeydir, Zakir Qaralı, buyurun bakın, şimdi ben size göstereceğim. Zakir Qaralı öz şəxsi imzasıyla şeye mektup gönderir. Aydın Əliyev. Aydın Əliyev mektup gönderir ki, bu adamı tuttuğu vəzifesinde kalıp kalmaması meselesini kaldırsın. Ne dedi sizin için? Buyurun, bakın, məni tek, buyurun. Şəxsi imzasıyla mektup gönderir. Ve sonra ne baş verir? Zakir Qaralımın bu mektubundan sonra bu adamın vəzifesini böyüdüb ediblər İstintak İdarəsinin rəis malini. Bütün gömrük kardeşi baş prokurorluq gülürdülər, deyildi vay vay. Görürsən biz de anamızı dəlixanaya saldırsın, bizə de vəzifə verərlər. Yəni bakın, cinayet, əgər bu cinayet baş verməmişdirsə də bu cinayetler, 2010-cu ilin cinayeti demək bir ildən sonra, bir ildən sonra. 2010-cu ildən 177.3.2 yani cinayet açıldılar. Oğruluğa. Aa, məni birinci oğruluğa. Məni məsələ birinci mənə oğrayıb aparıblar dəlixanaya 19 sentyabr 2010-cu ildə. Bir ildən sonra oğruluqla, yani mənzilimdə baş vermiş oğruluqla cinayet açıldılar. Bir ildən sonra. Adam oğruluğu qalıb qıraqda. Hə, indi qulağı açıda. Yox, mən məsələ sual verdim ki, niyə bir ildən sonra cinayet işi açıblar? Niyə bir ildən sonra? Mən axı 21 sentyabrın 21-i qaydandan sonra dəlixanadan gördüm, evim talanıb qaçdım 9-cu polis bölməsinə. Sahim, orada rəis mavini vardı, Səhman Məmmədov. Hüdalə xanım, oğru sizin oğlunuzdur. Bakı Şəhər Prokuroru 9 Mart 2013-cü ildə məni vəkilimlə qabul etdiyi zaman, Hüdalə xanım, biz de bilirik ki, sənin evində it abçarka var. Baxın, bu abçarkanın hansı oğru gələr bu itin qabağına çıxar? Hə, dedi, biz de bilirik ki, oğru sənin oğlundur. Bakı Baş Polis İdarəsinin müstəndiqi İftixar Əhmədov dedi, Ali xanım, cinayet işində sizin, şimdi bilinir ki, siz, oğru sizin oğlunuzdur. Bak, necə çıxıb oğlunuz? Kim? Evə bilirsin, fövqəladalar texnikasıyla, qonşuların gözü qarşısında fövqəladalar texnikasıyla çıxıb balkona, balkondan sonra girib evə. Bunlar da oğru axtarırlar. Mən de deyirəm ki, əgər bu fövqəladalar texnikasıyla mənim evimə giribsə, onda oğru necə girib? Onda oğru necə girib? 3 il vəkilimlə mən gece gündüz getdik prokurora, prezident aparatına, Bakı Şəhər Prokurora. 3 ildən sonra bir baxın, 20 sentyabr 2013-cü ildə 146.2 və 313 maddəsi ilə cinayət işi açdılar. Yəni qanunsuz psixiatriya xəstəxanasını yerləşdirməyimlə bağlı. Ne dedi sizin üçün? Mən bilə onu mətər qalıram ki, bu prezident hara baxır? Yığıb öz ətrafına quldurları, saxtakarları, Ramiz Mevcid kimi, Fuad Ələsgərov kimi, Süleyman İsmailov kimi, deyil mənə siqnal verin. Ya bilmirəm, mənə şeydir, adım, məlumat verin. Mən başa düşüm, bu hara baxır? Bunun şeydir, prokurora və şeydir, hüquq mühafizə və prokuror orqanlarına şeydir, nəzarət edən o quldur saxtakar Fuad Ələsgərov və sual versin ki, bu qadın 10 il sənin qabılığına gəlib. Niyə bir dənə ərzəsinə cavab verməmsən? Niyə? Bir baxın, Həsən Sultanzadə 3-cü dəfə, demək, Şirxan Həsən Sultanzadənin dəlixana əməliyyatı baş tutmadıqdan sonra, yəni məni 2 gündən sonra evə bıraxıblar. Necə dedi sizin üçün? Mən 4 il şikayət edirəm. Bir baxın, Zakir Qaralı bu cinayet işini, yəni 20 sentyabr 2013-cü ildən cinayet işi qaldıranda 146 ilə, Zakir Qaralı 20 sentyabr 2013-cü ildən bu cinayet işini xüsusi nəzarətində götürüb. Əgər bu Zakir Qaralı baş prokuror, Respublikanın baş prokuror bu cinayet işini xüsusi nəzarətində getiribsə, bu cinayet niyə öz hüquqi həllini tapmır? Niyə? Çünki Fuad Ələsgərovun göstərişi ilə bu cinayet işi ört basdır edilir. Bugünə kimi. İndi də Kamran Əliyev. İndi deyəcəm sizə, görün onun əməkdaşları ilə işinə məşğuldurlar. Demək,
Həsən Sultanzadə şeydi adına vəzifəsini böyüdürlər. 4 ildir mən müraciət edirəm. Bir gün görürəm ki, mənə səhər saat 10-un yarısında evimə zəng olunur. Məni özünə baş prokurorluğun ərazi və şeydə ərzə və şikayət idarəsinin şeydə işçisi kimi qələmə verir, şeydə Faiq Əsgərov. Siz demə bu Faiq Əsgərov 9-cu polis bölməsinin tədqiqatçısı Fazil Mahmudov imiş. Bir saat 12-nin yarısında gəlin baş prokurora. Ayın 20-si şeydir, fevralın 2014-13-cü ildə küçədən qapısına küçəyə çıxarkən gördüm cip dayanır. Biri oradan atlandı üstümə, tutdu qolumdan, dedi ki, otur maşına. Dedim mən baş prokurorluğa gedim. Quldurxanadır, bu respublika deyil, bu kriminal Bankitski Azərbaycandır, siz nə danışırsınız? Dedim mən gedirəm, baş prokuroru çağırırlar. Bir də görüm biri oradan çıxdı, bir dənə YPP işçisi buradan çıxdı. Tutdular məni qolumdan, ayağımdan, bastılar məni cipə. Apardılar yenə də Meştağanın bir saatı psixiatri xəstəxanasına. İkinci dəfə. Ha? İkinci dəfə. Özə 4 ildən sonra. Ben sual verirəm, mənim 2010-cu ildəki psiki durumumla, 2014-cü ildəki psiki durumla nə əlaqəsi var? Ha? Nə əlaqəsi var? Axı, yazılar ki, tam sağlamam. Apardılar ora, yaxşıdır ki, həkim gördü ki, məni var ki, görəndə gördü şlapı başında, ax poluşu bu, dedi, bu qadın, belə qadın dəli olar. Dedim ki, bu da deyir ki, qərar var, qərar var, siz bir baxın, görün. Bu baş Sabahı rayon prokuroru Şirxan Adgözəlov Kemalettin'in en yakın dostu benim ve vekilimin haberi olmadan hatta prokurorluğda benim cinayet işimle bağlı orada cinayet işi yoktur ha. 13 bura bakın fevral Sabahı rayon mahkemesinin hakimi Azər Tağıyev'den gizli karar elde edir. Gizli. Bundan ne benim ne de vekilimin haberi yoktu. İnanırsın, məhkəmə keçirmədən. Görün bu quldurxanadır, bu dövlət deyil. Bu Fikrət Məmmədov hara baxır. Nə ilə bağlı keçirilir bu məhkəmə? Yəni məni məcburi dərxanaya yerləşdirsinlər. Gözünüz razısınız. Ha? Gözünüz razısınız. Ayol, bizim heç xəbərimiz də yoxdur. Əvvəla Sabahı rayon prokurorunda cinayət işi yoxdur. Çünki Bakı şəhər prokuroru tərəfinə Sabahı rayon prokurorunun qərarı 5 dəfə ləğv olunub, 5 dəfə. Təqdimat olmadan olunub. Hə, təqdimat yox. Mənim Şirxan Adgözəlovun natiqəsidir. Mavini veriblər təqdimat. Amma bizim xəbərimiz yoxdur. Özü məhkəmə də keçirilməyib, başa düşürsünüz. Məsələ ondadır ki, ən maraqlısı odur ki, bu cinayət işi olmadığı prokurorluqda. Mənim cinayət işində çoxsalı təqdim edilən sənədlər var ki, mən tam sağlamam. Bunlar getirib qərar qəbul ediblər məni dəlixanaya. O həkim də gördü ki, bu deyir ki, qərar var Fazil Mahmudov. Həkim dedi ki, mən bu qadını qəbul etməyəcəm. Bu bizim xəstədir. Yaxşıdır ki, qəbul eləmədi. Getirdi, gəldilər, məni təzdən düşürdülər. Bu cinayətdir, bu günə gəyə araşdırmamış gəlir. O Fuad Ələşgərim, o hansı hüquq mühafizə və prokuror orqanlarına şeydir, adı nədir, nəzarət edir, hə? Hansı dövlət, hansı hüquq mühafizə orqanlarına? O baş quldurdur, bu hüquq mühafizə və prokuror orqanlarına bərbad vəziyyətinə salıb, bazara çevirib o. Qulaq asın, bir dəhşət odur ki, Şirxan Adgözəlovun da natiq əsədindən dəlixana əməliyyatı baş tutmadığından sonra Həsən Sultanzadə Dövlət Gömrük Komitəsinin müstəntiqi buyurun adiyyəti olmayan qurumun rəhbərinə Fövqəladə Hallar Naziri Kemalettin Heydərova yazılı məktubla müraciət edir 18 sentyabr 2014-cü ildə və ondan xahiş edir ki, xahiş edirəm, məni, anamı üçüncü dəfə dəlixanaya yerləşdirmək üçün köməkli göstərin. Oğlunuz bu. Buyurun. Buyurun. Bu nə deməkdir? Prokuror indiyə qədər adam oğrudunu ağır cinayətləri ötbastır edir. Qulaq asın. Baş prokurorun istintaq idarəsinin rəisi Neymət Əvəzov. Baxın, mənə görə nə qədər məktub göndərib. Eyni məzmunlu şablon məktublar göndərib. Görün, nə yazır burada. Azərbaycan Cinayət Prosessual Məcəlləsinin 39.1.2 yəni, yox, xitam verilib, yəni,
təsirləndirən şəxs müəyyən edilməyib. Yəni, məni iki dəfə dəlixanaya demək belə çıxır ki, 19... Orada axı sənətlərdə bildirilir ki, oğlunuzun müraciəti əsasında sanılıbdır. Bəli, yox, yazıb ki, qanunsuz. Qanunsuz, amma indi burada heç onu da yazmırlar. Daha yazmırlar, Həsən Sultanzadən yazmırlar. Mən, yəni ki, sənətlər təqdim eləyəndə o şeydə, həmin bu Nemət Əvəzov məni 7 dəfə qabul edib baş prokurorunun köməkçisi olduğu zaman. İnanırsınız, indi olub baş prokurorun istintaq idarəsini görün. Yəni yazır ki, 39.1.2 burada əməldə cinayət tərkibi yoxdur. Əməldə, yəni Həsən Sultanzadən məni üçüncü dəfə dəlixanaya yerləşdirmək üçün Kəmaləddin Eldarovə müraciət edir, amma onun əməlində cinayət tərkibi yoxdur. Bakı Şəhər Prokurorunun, baxın, Elçin Sultanı mənim mənzilimdə oğurluqla bağlı yazır 53.1.1. Yəni ki, təqsirləndirən şəxs müəyyən olunmur. Ali xanım, bunların hamısını yəni, siz dəfələrlə də bildirmişsiniz, bir neçə dəfə də bildirmişsiniz və hətta bunu yazılı şəkildə Prezident Administrasiyasına, Baş Prokurorluğa və digər orqanlara... Hamı mənim, bütün Respublika mənim bu cinayətimi hamısı bilir. İndi, bax, sonradan Zakir Qarolov dəyişdi, Baş Prokuror Kamran Əliyev gəldi. Heç onunla görüşdünüzmü və yaxud da o gələndən sonra müsbət nəsə dəyişdimi sizin həyatınızda və bu belə deyək, görülən işlərlə bağlı? Qulaq asın, baş prokurorluğun indi Kəmran Əliyev mənim məsələmi çox yaxşı bilir. Çünki 25 fevral 2000 və 26 fevral 2016-cı ildə biz onun 15 nəfər korrupsiya ilə bağlı onun qabılına getmişdik. Onun qabını. Və mən ona əsasən bu ərzəni göstərmişdim ki, yəni ki, həkimlərə külli miqdarda xərcin çıxıb. Notarial qaydada sənəddir. Gördü onu, dedi ki, sabah gəlin, mən sizi qabul eləyəcəm. Səhər getdik, səhərdən o 7-yə qədər gözlədik, bizi qabul eləmədi. Qaçdı. Həmin o Kamran Əli idi də. O gəlib indi mənim məsələmə baxacaq. Siz nə danışırsınız? O Zakir Qaralovla Qaniçən Rüstəm Musubovun cinayətlərini öhbastır edəcək. Buyurun. Bundan başqa, indi hal-hazırda baş prokurorunun ikinci mavini Elmar Cəmalov mənə məktub göndərmiş, məni qabul eləmişdi vəkilimlə bir yerdə. 29 martda 2012-ci ildə və bizə dedi ki, Aliyyə xanım, Həsən Sultanzadənin evində axtarış haqqında qərar var. Onun evində axtarış qərarı, axtarış və götürmək edəcəklər. Necədir sizin üçün? Görürsün, Nemət Əvəzov yazır ki, təqsirləndirən şəxs tapılmadı, bir də Elçin Sultanovdur. Əgər bu oğru deyil, bunun evində axtarış haqqında qərar niyə var? Hə? 15 fevral 2014-cü ildə. Nə üçün? 2012-ci ildə niyə? Nə üçün? İndi baş prokurorun istintaq nəzarət idarəsinin rəisi var, Fazil Həsənəli. O, 30 iyun 2012-ci ildə Bakı Şəhər Prokurorunun ikinci mavini idi, polisə nəzarət. Mən onunla görüşdüyüm zaman dedim ki, Fazil müəllim, mənim evimdə oğruq olub da, niyə biril ərzində hadisə yerinə baxış keçirmək, izlər götürür? Dedi ki, o sualı ver, Natiq Əsədova. Dedim, Natiq Əsədova kimdir? Bir sabah edən prokurorunun malini. Buyurun, görün. Demək, Fazil Həsənəliyev indi baş prokurorda, istintaq nəzarət idarəsinin rəisidir. İndi bu məsələni bilir də oğru da kimdir, kim məni oğruyub eləyib. Görünləri, o günləri Nemət Əvəzovlə Eldar Sultanova məktub yazır ki, baxın görün, Aliyyə xanımın şikayətinə baxın görün, xitam verilib ya yox. Bunlar prezidenti özünə ələ salırlar. 23 yanvar 2019-cu ildə mən sosial şəbəkə vasitəsilə prezidentə müraciət elədim. Dedim, cənab prezident, mən sizdən xahiş edirəm, mənə qarşı ağır cinayət törədilib və indiyə qədər heç bir istintaq hərəkətləri, zəruri istintaq hərəkətləri aparılmayıb. 11 may, bir baxın, 2014-cü ildə xitam qərarı Bakı Şəhər Prokurorunun qərarı. Xitam qərarı ləğv olundu və fevralın 1-i 2019-cu ildə təzədən cinayət işi başladılar. Neylədilər? 8 ay mən getdim o Qulduz Saxtakar Fuad Ələsgərovun qabına. Baş prokuroru yazdım. Bakı Şəhər prokuroru yazdım ki, heç bir istintaq hərəkətləri aparılmır. Ümumiyyətlə, 10 il ərzində 9 dəfə prokurorun qərarı ilə olunur mənim sənətlərimin əsasında. Amma bir dəfə də üzləşmə aparılmır. İfadələr alınmır. Cinayət işləri aparılmır.
Bahariye Hanım, son olarak bak bu kadar gösterdiğimiz nüanslar var. Hatta biz burada sizin yazdığınız mektupları da görürük. Bu bildirişleri de var. Bak bu meselelere bakılmadı neçə illərdir. İndi siz ne gözlüyorsunuz? Baxın, gözləntiniz nədir? Və ya da müraciətiniz son olarak haradır? Mən bir də prezidentə və vice prezidentə əvvəla bu quldurlar, saxtakarlar görün nə vəziyyətə özlərini salıblar ki, bunlar hüquq mühafizə və prokuror orqanlarına aşağılayırlar, ələ salırlar, axmaq yerinə qoyurlar, Həsən Sultanzadənin yalanlarını əsas getiriblər. Amma mənim sənədlərimə, faktlarıma göz yumurlar. Həm də mən prezidenti bir də xahiş edirəm və tələb edirəm ondan. Ya cinayətkarlar cinayət məsuliyyətinə cəlb olunmalıdırlar, mənim evimdən oğradığı pulları, qızları qaytarmalıdırlar. Mənim indi 77 yaşım var, mənim səhətimdə problemlər var, mənim üzr istəyirəm, dizlərimin ikisini də operasiya olmalıdır, gözlərim də operasiya olmalıdır, amma onlara külü müddər xərc lazımdır, pul lazımdır. Bu məndə yoxdur, amma mən öz qocalığımı da təmin eləmişdim. Bu hamısını oğrayıb aparıb, xahiş edirəm, ya mənim pullarını, qızlarını qaytarmalıdır, ya bu adamlar cinayət məsuliyyətinə cəlb olunmalıdırlar, ya da mənim əməliyyat xərclərini ödəməlidir.